Neyin bahasına olur olsun o yol Naxçıvan'ın yaşaması için o yol açılmalıdır, olmalıdır. Ve Azerbaycan'ın kanunu torpağı indi gelip burada Ermeniler yaşayır, biz neyle yaşayır, yaşasın. Her şey onları öldürmeyecek, kırmayacak. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 13'ün efendi Şamı Emin'di. Bugünkü konağım ise tanınmış yazıcı, filosof, hürmetli Elsa Nicat'dır. Elsa Məllim, hoş gördük sizi. Çok sağ olun. Elsa Məllim, yəqin ki, məlumatınız var. Bugün Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Füzuli Beynəlxalq Hava Limanının açılışında iştirak etmək üçün elə təyyarə ilə ölkəmizə səfərə gəlib. Erdoğan'ın gəlişindən də göründüyü kimi Türkiyə Türk dünyasını birləşdirəcək Zəngəzur dəhlizinin açılmasında israrlıdır. Bugün verilən mesajlar da bunu aydın şəkildə göstərir. Siz necə düşünürsünüz? Türkiyə məqsədinə nail ola biləcək mi? Yəni Zəngəzur dəhlizi açılacaq mı? Sözsüz ki, Azərbaycanın kənarda olan dövlətlərdən ən yaxını sözsüz ki, Türkiyədir. Bunu da görürük. Həm əlaqələr iqtisadi, siyasi, mənəvi əlaqələrimiz, bağlılığımız çoxdur. Xüsusən bu hadisə Ənvər Paşanın o vaxt 20-ci ildə gəldiyi Azərbaycan xalqını, Bakı əhalisini erməni qırğınından xilas etdiyi dövrdən bəri, çünki Ənvər Paşanın gördüyü işin həddindən çox Azərbaycan xalqının taliyində rolu böyük oldu. Demək olar ki, Azərbaycanı bir ölkə kimi, bir xalq kimi bəlkə də tamamilə fəlakətdən qutardı. Və ondan sonra xalqımızın doğrudan da Türklərə qarşı məhəbbəti artdı. Baxmayaraq ki, böyük Üzeyir bəy, yadızadır da o. O olmasın, bu olsun da söz verilir, Rıza bəyə çıxıb danışır ağa, deyir. Bəli. İcazənizlə, kaş bir neçə kəlmə demək istərdim, başlayır Osmanlı ləhcəsində, başında da Osmanlı fəsi, başlayır danışmağa, bunlar da deyir, hətta o qoçunun köməkçi deyir, yaman danışır ha, o icazə istəyir. Rıza bəyə çıxıb icazə istəyir ki, icazə verin, bir neçə kəlmə danışım. Amma bunu Osmanlı dilində elədiyi üçün heç kim başa düşmür. Ona görə hamıya əl çalırlar, maddəsi, o da çaşıb qalır. Deyir, canım bu nədir filan, gedir, təhqir edirsiniz məni, gedir, bəs o səhnə yadızad da filan. Axırda ona cavab verərək, Məşəd İbad deyir ki, mən tarix nadiri yarısına kimi oxumuşam, mən sənin dilini başa düşmürəm, bu bir savadlar haradan başa düşsün? Yəni ki, Azərbaycan dili Osmanlı dilindən tamamilə fərqlənir. Bunu onları bizə eyniləşdirirlər, bəzən süni sürətdə bizim dilimizə gətirirlər, Osmanlı sözləri, lazım da belə şeylər. Xalqın dili necə varsa o möhkəm dili və Azərbaycan xalqının öz dili var, bütün o dil heç yanda yoxdur. Ona görə belə şeylər. Ama indi biz qardaş kimi doğrudan da bir rəğbətlə bağlılığımız çoxdur. Mənəviyyatımızda oxşar cəhətlər çoxdur. Baxmayaraq ki, bəzən bizimkilər orada təəccüb doğurur. Məsələn, ya onların burada bəzi hərəkətləri təəccüb doğurur. Məsələn, onların Azərbaycan ədəbiyyatına münasibəti. Anar o vaxt getmişdi orada, bir xeyli müddət bu yazıcı Anar. Bəli. Orada yaşadı, onların vəziyyəti çətin olan vaxtı, ailəsinin, hələ Yazıcı İtifaqının birliyinin sədrizadı deyirdi onda. Getmişdi orada, universitetlərdə dərs demişdi. O gəlib vermişdi ki, Azərbaycan ədəbiyyatında tamamilə orada bizdə bəyənmirlər. Bizim ədəbiyyatı zadı. Halbuki, özlərinin demək olar ki, Türk ədəbiyyatı yoxdur. O Orxan Nobel mükafatı alan yazıcı, onun işim yoxdur, çərkəz olub, nə olub, onun əhəmiyyəti yoxdur. Mən onun bir-iki əsərini oxudum, heç elə bir böyüklük, dərinlik yoxdur. İstanbul adlı nəhəng bir kitabın, sonra başqa iki dənə romanını oxudum, gördüm, yox, burada öyrənəcəyi belə bir mənalı bir şey yoxdur. Amma Avropada çox yayılıb, bu adam çox ustalıqla gedib burada təşkil edib, bu Nobel mükafatı alan yazıcılarla dostluq edib,
Bunu təqdim ediblər, bunlar da görüblər ki, Avropada bu çap olunur, çap olunurdu Avropada. Ha, ona görə elə də baxırlar ki, çox vaxt siyasi hansı xalqa verirlər. O mükafatı bəzən xalqa verirlər də, bəzi zatlarda. Məsələn, ərəblər heç almamışdı, axırda Misirdə bir yazışıya verdilər, ərəb yazısından Nobel mükafatı. Ha, Türkiyədə gördülər ki, lazımdır, böyük xalqdır, dünyada rolu böyüdür, tarixdə rolu böyüdür. Ha, təxminən ona verirlər. Amma bizim ədəbiyyat, onlar da müqayisə olunmaz dərəcədə yüksəkdir. Hələ mən Nizamidən, Nəsimidən danışmıram. Məsələn, Mirzə Fətəli Axundov kimi dramatur nəinki türklərdə, ərəblərdə, ümumiyyətlə Asiyada, heç Avropada çox azdır. Molyerdən tutmuş Shakespeare-dən, hamısını mən oxumuşam da nöqtəsinə qədər. Heç birində, inşallah bir dəfə biz danışardıq, məsələn, oturub danışardım mən, saatlarla bu Axundovun ustalığından, dahiliyindən, məharətindən danışardım belə. Bunu ədəbiyyatşünaslar yazmırlar, yaza bilmirlər, bunu aça bilmirlər. O qədər dahiyana əsərlərdir, 5 əsər. O qədər bunlar haqqında bizim xarakterimizi, bizim bütün içimizi, iç yüzümüzü, bizim təbiətimizi, bizim o mənfi cəhətlərimizi, az gözlüyümüzü, bizim nadanlığımızı, cahilliyimizi, eyni zamanda ağıllı xüsusiyyətlərimizi, müsbət cəhətlərimizi, eyni zamanda onun peyslərində necə gözəl açır, necə gözəl göstərir. Yəni biz Osmanlılarla tamam başqa-başqa xallarıq. Bizim öz tariximiz, öz dilimiz, öz musiqimiz, öz mədəniyyətimiz var. Onların da var. Amma indi siyasi cəhətdən yaxınıq. Və ona görə də bizi müdafiə eləyir, bizi də həmin 44 günlük müharibədə bəli, Erdoğan bizi müdafiə elədi. Müəyyən silahlarla, müəyyən doğrudan da onların punaları gəldi bizə böyük, böyük rol oynadı. İndi o pulsuz verir, pulla verir, öz işləridir, özü bilər, aydındır. İsrail kimi, o da bizdə doğrudan da İsrail dövləti də sağ olsun ki, bizə həddindən çox kömək elədilər. Bu faktdır, bunu danma olmaz. İndi əlaqələrimiz var, gəlir, gedir, əlbəttə o da sevindi ki, doğrudan da ürəkdən Erdoğan da sevindi ki, biz torpaqlarımızı, ərazi, gözəl rayonlarımızı, misli bərabəri olmayan ərazilərimizi qaytardıq. Ona da açıq-açıq görünür ki, bu sevinir. Mən elə bilirəm ki, bu əlaqələrimiz çox olmalıdır bizim gedib gəlmək. Xalq arasında var, bizim sayı-hesabı yoxdur gedib gəlməyimiz. Bu da minlərlə tələbələrimiz. Bu dəhlizi asa biləcəklərmi? Bəli, dəhliz sözsüz açılacaq. O aerodrom, aeroport hazırdır, o hazırdır, onu danma olmaz. İndi bu dünya Rusiyanın əleyhinə döyür, məsələn, Rusiya buna dursun, məsələn, Rusiyaya zərər olsun döyür, elə bir zərəri yoxdur, əksinə Rusiyaya xeyri var. Məsələn, əgər Rusiyaya zərərli olsaydı, mani ola bilərlər. Yaxud İngiltərənin, Almaniyanın, Fransiyanın bunun dəhlizin açılmasına, əlaqələrin Ermənistanda yollarının açılmasına nə zərəli var? Söhbət burada, mübahisə burada həmən o Zəngəzur dəhlizi məsələsidir. Çünki bu vaxtilə Zəngəzuru bilirik də, Azərbaycan Demokratik Respublikası dövründən sonra, Sovet dövrünün ilk günlərində verildi. O da Orzenigizdə tərəfindən təşkil olundu. Orzenigizdə yəqin ki, Stalin tapşırmışdı, Lenin tapşırmışlar. Və gəldi o Zəngəzuru məcbur elədilər Nərimanı, ağlaya-ağlaya, mən oxumuşam onun kitabında, ağlaya-ağlaya deyir, neyniyə də, mən neynim, nə var orada, çöldür, ot deyə heç nə bitmir orada, Zəngəzuru məcbur olub verildi. Və bununla da Naxçıvan ayrıldı, bu da ki, çox zərərlidir, çox baha başa gəlir də bizə, təyyarə ilə gələsən, uçasan. Ona görə, Naxçıvana böyle. Bəli, o hökmən, İlham Əliyevin o qətiyyəti Zəngəzurda çox yaxşı müsbət hadisədir ki, belə qətiyyət göstərir. Nəyin bahasına olsun, o yol Naxçıvanın yaşaması üçün o yol açılmalıdır, olmalıdır. Və Azərbaycanın qanunu torpağıdır. İndi gəlib burada ermənilər yaşayır, biz neyli, yaşayır, yaşasın. Heç kim onları öldürməyəcək, qırmayacaq. Amma əlbəttə onlar bunu qəbul eləmək istəmirlər. Bunu həzm edə bilmirlər, erməniləri də başa düşürük. Çünki tutuğu bu qədər yerə çıxıb əlindən, indi onların içində olan yerdən nümayişkarına biz həm qatar yolu açılır, həm
maşın yolu, avtomobil yolu açılır və ona mən elə bilirəm ki, ermənilərin özünə qalsa heç nə eləyə bilməyəcəklər. Heç nə mane ola bilməyəcəklər. Amma Avropada buna necə baxırlar, necə baxacaqlar? Ha bu biraz sual doğurur. İran buna qarşı dəlsə müəllim, İran bu İran, dəhlizin açılmasına imkan verəcəkmi? Əzizim, əzizim, ay Şamo, İran bizim dünyada bir nömrəli düşmənimizdir. Əgər bir dövlət varsa, Azərbaycan dövləti yox olsun deyə istəyən, bunun üçün gecə-gündüz bunun varlığı bundan əsir onun, bədənləri titrir Xamneynin ki, bu İran, Azərbaycan adlı dövlət necə var? Baxmayaraq özü alçaq Azərbaycanlını. Bunu özü sübut edir ki, Xamneyi bilirsiniz də, Azərbaycan türküdür də, burada hamı bilir. Gör nə qədər şərəfsiz, hər yanda gedib sarkazı Macardır, amma bütün Macaristan onunla fəxr edir. Milliyyətcə Fransa prezidenti olub sarkazı. Yazığı bu yaxınlarda tutdular, bir il həbs verdilər. O həbs eləmə bizdə vəzifəlilərə, dövlət məmurlarına bir nümunə olmalıdır. O dövlət belə olar. Səndə heç görülüb bizdə bir dənə keçmiş açıq-aşkar, dağıdan, vuran, ölkəni viran qoyan bir adama bir dənə cəza verilsin? Yox. Amma prezidenti, keçmiş prezidenti bir il həbs elədilər, bir illi. Ölkənin keçmiş prezidenti həbs olundu. Ona görə mənə elə Zəngəzur dəhlizinin Ermənistanın özünə qalsa, Rusiya məsələn sərf eləməsəydi qoymazdı, sözsüz eləyə bilməzdi. Rusiya görünür buna razıdır, buna mani olmur, ona görə bu yol açılır. Fransada çox dərinə getmədi. Fransada çox güclüdür deyə erməni diasporu. Onun böyük təsiri var da, əvvələn 2000 səsdir, səs qazanır seçkilərdə. İkinci, böyük pulları var, Fransa büdcəsinə təsir eləyir bunların bu gəlirləri. Üçüncü, ermənilərə kömək edirlər, onlar yaşadırlar. O cümlədən Amerikada, Rusiyada, bunlarda da ermənilər var. Amma bunlar dərinə getmədilər. Çünki gördülər ki, açıq-açıq gördülər ki, Azərbaycan haqlıdır. Azərbaycan bir qarış erməni kəndinə almır ki, hələ. Baxmayaraq, bütün Ermənistan Azərbaycandır. Da bunu demirlər ki, əşi, bu İrəvan xanlığıdır da. Ay, ay erməni, ay erməni, bu İrəvan xanlığıdır. Ged, bu hər yanda var da, uşaq da bunu bilir. Bu İrəvanı bizimkilər tikir. Bu Azərbaycan şəhərdədir. Burada 300-400 məhcid olub, hamı yox eləmişsiniz. Niyə yox eləmişsiniz, nə bilim? Danışır, haradasa Şuşada bir, nə bilim, nə kilsə var, dağılır. Əcəb elib dağıtmışam. Sən yüzlərlə məscidi dağıdırsan, Avropa heç nə demir sənə. Mən bir dənə məscidə bir dənə bomba düşdü, dağıldı. Buna görə mən uca, canı cinayətkar olurlar. Necə olur? Onu Fransaya elə danışmaq olar. İlham da yaxşıdır ki, jurnalistlərlə məntiqlə elə danışa bilir. Bu cəhəti yaxşıdır. Əlisə müəllim, elə İrandan söz saldıq, İranın bu Zəngəzura dəhlizinə qarşı olmasından. Bilirsiniz ki, İran Azərbaycanı neçə dəfə hədələdi, İran ali dini rəhbəri də hətta. Ancaq bu günlərdə İranın prezidenti İbrahim Rəisi Məhəmməd Peyğəmbərin Mövlud günü münasibəti ilə prezident İlham Əliyevi təbrik etdi. Azərbaycan xalqını eyni zamanda qardaşlıqdan, dostluqdan danışdı. İranın səmimiyyətinə inanmaq olarmı? Əvvəl təhdid edilir, sonra da təbrik edirlər. Qəti, mən dedim axı, İran Azərbaycanın bir nömrəli düşmənidir. İranın bütün var, onun da səbəbi var da. Aydındır ki, cənubda indi onlar azaldırlar, 23 milyon elirlər əhalini sayın, 22 milyon. İndi heç olmasa 30 milyon Azərbaycanlı var. 30 milyon, bu 30 trilyon bomba deməkdir. İran dövləti, Fars rejimi, Fars şovinizminin altında 30 milyon bomba deməkdir. Ona görə mənə bu günlərdə o qədər ləzzət verdi birinci dəfə mən Cənubi Azərbaycanlıdan hansı birindən də belə bir kişili, qeyri-adi cəsarət, hünər gördüm. Bu günlərdə deməli Təbriz şəhərində mer seçildi. Bəli. Bilirsiniz də mer seçildi. Bu Azərbaycanlı da o mümkün də olur Təbrizə gəlib. Fars mersiyası gələk onda o Azərbaycan istər istəməz. Bu mers çıxış eləyəndə, bu Təbrizin meri, valisi çıxış eləyəndə
başladı danışmağa, farsça danışdı. Və birdən-birə bunu çəkirlər də, bunu nümayiş reportaj verirlər, çəkirlər. Heç kimin gözləmədiyi halda bir Təbrizli, bir Azərbaycanlı adı da var idi. Gəldi bir şapala, çatdı buna, burada hələ danışır. Bu danışanda döndü, gördü tanıdığı adam da gəlir. Gəldi, bu da bilmir bu nə dedi, mən yəqin fikirləşir ki, nəsə mənə söz deyəcək, mən nə isə deyim. Çatdı ona bir şapala, onun qulağının dibində ilişirdi. Və gəldilər, tez götürdülər, apardılar da, ona da heç bir zorakçılıq eləmədilər, çəkdilər, apardılar. Mənə nə qədər ləzzət verdi. Mən indi bildim ki, doğrudan da canıbda kişilər var, çoxdur, sayı hesabı yoxdur. Bunu fars görür və görür, bunun qalıb boğazında, boboyda bir dənə boğulur. Boğulur bir cənubi Azərbaycan, 30 milyon bunun planları, farsın hakimiyyətini, gələcəyin bu təhdid edir. Bundan böyük təhdid olamaz İran üçün. Onu başa düşmək fars üçün, bunu başa düşmək aşkardır. Bu yandan da burada Azərbaycan adlı dövlət var. Onlar nə elirlər ki, orada Azərbaycan dili türk deyilməsin onlara. Fars əlləşir, onlar da deyir ki, Azərbaycan türkü, türkü da, şimalda da türkü, cənubda da türkü. Və görürlər, hamı da görür ki, bunlar eyni xalqdır. Əvvəllər dünya bilmirdi. Məhəmməd Rıza onu gizlətmişdi. Məsələn, bilinmir, cənubi Azərbaycana Məhəmməd Rıza dövründə gəlmək qadağan idi. Heç bir turistiki qoymurdular. Yəni, oranı gizlətmişdi. Dünya, cənubi Azərbaycan 30 milyon xalq, dünya üçün yox kimiydi, gizliydi. Amma indi açıldı, mümkün də internet çıxdı, hər yana yayıldı, indi bütün dünyadır. Ona görə görsən, Amerikanın da planlarında var. Mən onların bir haradasa, bir ensiklopediyada oxudum. Amerikanın planında var ki, İranın məsələn, girəndə müharibə, İran ağ eləyəndə, indi atom yaradanda ya var. Bir məsələn, bunu yadında saxla deyərəm, niyə görə Amerikanın planı nədir? Bu İran niyə görə bizə bu İranda hakimdir. İran müharibə İraqla müharibə elədi. İraq İrandan hədsiz dərəcədə azdır. Əhalisi də azdır. Mənim onun hərbi imkanları da azdır. İranın çox böyükdür. İran nəhəngdir. Amma 10 il müharibə elədi, heç nə eləyə bilmədi. Əksinə nə qədər qırıldı İrandan daha çox qırıldı çəm İraqdan. Yəni bunlar hamısı hakimdir. O sərhəddə gəlib nə eləmək, onlara əhəmiyyət vermək lazım deyil. Ya cəhənnəmə ki, qoyur da zad eləyirlər. Görürsən mi, biraz orada gətirdi, tanları dizdi, fırrətdi, gəzdi, sonra yox, bizim belə həcirdi, qələt eləmişəm deyib çıxıb getdi. Gördün, heç nə çıxmadı, bununla qorxmaq lazım deyirdi. İran bizlə heç müharibə eləyəməli, bacarmaz. Çünki bizim o silahlarımız güclüdür, yaxşı ordumuz da var. Ezə müharibəyə cəsarət eləməli. Əlbəttə, İran ordusu çoxdur, İranın hərbi tankları, hərbi topları, ya əhalisi, hərbi daha böyüdür, daha imkanı böyüdür falan. Amma heç vaxt bizlə müharibə eləyə bilməz, lazım deyil, ondan qorxma eləyə bilməz. İran buna cəsarət eləməz, ezə nə deyərlər? Bütün dünya o şey İranı tüpürər. Deyər başqa qonşuluğunda erməni qalıb oyanda, onunla qardaşdır, ondan ötürü Müsəlman dövlətinə hücum edir, onunla müharibə aparır. Bu rüsvayçılığa İran dözə bilməz. Ona görə qorxmaq lazımdır. O ki, qaldı, nə deyirdim, Amerikanın planı. Onu dizimə oxudum ki, Amerikanın planı var. Əgər İran nədəsə, həddini aşsa, Amerikanı görürsən mi? Amerika ilə deyir, Amerika düşməndir falan. Amma görürsən, konkret heç nə eləyəmir. Amma Amerika görürsən mi, Süleymanı general vurdu, öldürdü. İsrail nə qədər öldürüb onların, nə qədər onların gəmilərini batırıb, nə qədər nüvə mərkəzini bombalayıb, dağıdıb, məhv eləyib, qoymayıb atom bombası yaransın. Görürsən, İran bir dənə səsini çıxara bilmir. Görürsən, qorxusundan eləyəmir. Əgər belə bir şey olsa, mən oxuduğum deyir, planı var. Bu ölkəyə Amerika girmək üçün, kömək eləmək üçün orada yerli dayaq olmalıdır. Amerikanın dayağı olmalıdır orada, yerli xalqdan. O olanda İraqa girdi Amerika. Niyə girdi? Çünki bütün xalq Səddamın əleyhinə idi. Hamısı, dayıcana, diktator da, hamı bilir də, qanışan bir alçaq adam idi, məxluq idi. İndi düzdür, həsrət çəkirlər bəziləri filan, amma dəxli yoxdur.
Qəddardı, despotdu, diktatordu, heç bir azadlığı yoxdur. İndi İraqda qanun var, demokratiya var, özləri də prezident xalq seçir, amma onda belə deyirdi. Ona görə yerli xalqdan dayaq, Amerika o yerli müqavimət bildi olmayacaq. Görürsən mi, İraqı gəldi, heç bir müqavimət olmadı. Sırt gəldilər, tutdular, Saddamı da tutdu, axtarı tapdılar, qaçdı, tapdılar, verdilər məhkəmənin hökmü ilə. İraq məhkəməsi özü hökm çıxartdı. Amerika'ya ölür Saddam'a heç nə demədi, heç nə eləmədi. Özü hökm çıxartdı, edam elədilər. Cəmatın gözü qabağında onu asdılar. Yerli xalq, onlar da deyir ki, Azərbaycanlı Amerika Azərbaycana inanacaq, Azərbaycanlılara dad eləyəcək, dayaq kimi orada nəzərdə tutub gələcək və İranda dörd dövlət yaranacaq. Türkmenistan bir yanda, Azərbaycan bir yanda, orada Farsların özünün bir yanda, o necə ki əvvəldən gəliblər. 3000 il qabaq necə gəliblər? 3500 il qabaq. Birinci dəfə. İnşallah mən söhbət olsa, Farslar necə gəliblər İrana? Mən onun tarixini danışaram. Necə olub əsrlərlə? Necə gəliblər Hindistandan? İranın şərqində, səhralıqlarda, ilan məliyə yerlərdə, oradan qovublar. Hindistandan Farsları qovublar. Satqınlıqlarına görə Hind xalqı. Eradan qabaqçı min illikdə. Necə gəlib tədricən giriblər. Kir onların bacısı oldu, Kir. Evet. O Kir kim idi? Kirin atası Azərbaycanlı tüm Midiyalı idi. Anası Fars idi. Ona görə Herodot yazır ki, Kir qatır idi. Qatır bilirsiniz də. Aşıq yəni. Bəli, atla eşyən. Bəli, bəli. Hə, əmələ gəlir. Kir yazır, Herodot yazır ki, Kir qatır idi. Yəni, iki xalqın birləşməsindən yaranmışdı. Amma onda tarixi var da, maraqlıdır. Söhbət qismət olsa oturub o işlərdən sizə günlərlə danışarıq, eləyərək. Ona görə İranın sevinməyi çox adidir. İran bütün planları, Azərbaycanın qələbəsi bütün dağıtdı. İranın belin qırdı. Xomeyninin beli qırıldı, Xomeyni. Da o şey, haradasa o şey daha Ermənistan da öldü, batdı balaca. Amma indi ona hələ dayaq verir də, hələ silah verir. Ermənistanı silah verən də İrandır. Rusiya ilə İran. Rusiya gəndə köhnə silahlarım, amma İran ən yaxşılarını verir. İrana bütün eləyən də, onların bütün planlarını quran da elə orada Farslardır, Azərbaycanlı sərkərdələrdir, hamısı. Əlisə müəllim, bugün görürük ki, dediyiniz kimi, göründüyü kimi, Türkiyə Azərbaycana bir qardaş dəstəyi verir. Müharibədə də indi də davamlı olaraq öz münasibətini göstərir. Bu halda bilirsiniz ki, bu bir neçə ölkə də bu Türk Şurasında birləşibdir. Bu halda Türk Şurası, Türk dilli ölkələrin şurası var. Bəli. Turan mərkəzi. Bu dövlətlərin cəmləşməsi fonunda Turanın yaranmasını görürsünüzmü? Bu Turan məsələsi, Şamov, bilirsən ki, bu deməli Avestadan gəlir. Avestada yazılıb, o vaxt yazılıb ki, bəs qədimlərdən, hələ Hunların dövründən, eradan qabaq ki, min illərdən Türk və o qədim İran, İran yəni İran arıların vətəni deməkdir. Sözün hərfi mənasında İran, İran adlanmırdı. Onun Stalinin İran dünənə qədər İran adlanmırdı. İran. İran adlanırdı Persiya, Pəryonda. Fars, Farsistan, Fars dövləti adlanırdı. Belə gedirdi Rıza xan gələndən sonra. Rıza xandan qabaq Qazardardı, adlanırdı Qazar dövləti. Ondan qabaq məsələn Əşşar dövləti Nadir Şahın vaxtında. Ondan lap qabaq isə qədimdən Səfəvi dövləti. Neçə yüz il Səfəvi dövləti kimi tanıdı. Daxillərində isə Qızılbaş dövləti deyirdilər. Tanınırdı. İran bu cürdü. İran adlı yer yoxdur. Deyirdi, işlənirdi. Az çox hərdən bir işlənirdi. Amma bunu Stalin elədi. Bu Rıza xana dedi ki, sən deyirsən Persiya, Persiya axı bu Cənubi Azərbaycan qalır bu yanda. Burada axı Pers yoxdur. Cənubi Azərbaycanda Fars yoxdur. Əhalisi yoxdur, təmiz. Onlar kompakt halında Azərbaycanlılardır. Məndə o Ərdəbildə danışdılar, mənə dedilər.
Deməli, farslar bu qabaqlar, 20-30 il qabaq. Gətirdilər Ərdəbilə, başqa şəhərlərə. Yüzlərlə ailə keçirdiblər farslardan. Gəlib burada artsın, çoxalsınlar. Deyir ki, heç kim onlarla danışmadı. Heç kim onlarla alver eləmədi. Heç kim gördülər ki, bu olmur. Çıxır şahırla danışır, məsələn. Yox, kontakt yoxdur. Doğmalaşmaq şeyi yoxdur. İndi gedənlər var, farslaşanlar var. Cənubi Azərbaycanda farslaşmış Azərbaycanlılar var. Məsələn, tutaq mən 10% farslaşır. Amma 90% qalıb, axı, görürsünüz, nədir Azərbaycan göstərirlər son vaxtlar, mitinglər çağırırlar, qışqırırlar, Azərbaycan, Türk, Türk, Azərbaycan. Ha, bunu görür, axı, bunlar görür. Ona görə, bunlar bilirlər, ona görə Xamneyi bilir ki, bu fəlakət, bu İranın başına gec-tez gələcək. Bu partlayacaq axır, bu bomba, bu Azərbaycan bombası partlayacaq. İndi milli şuur orada çox güclənir. Əvvəllər yox idi, o qədər yox idi. Bizdə şəraitləri yaxşı idi, Rıza Şah imkan verirdi, hər şey. Bunlar imkan vermir. Bunlar, məsələn, Fars əyalətlərində tutalım, 1000 dinar alır maaş, eyni müəllim. Amma bizdə alır burada, Cənubi Azərbaycanda alır 100 dinar. Yəni, həddindən çox bunların vəziyyəti o qədər də yaxşı deyil. Ancaq alverlə dolanırlar. Mən Ərdəbildə olmuşam da. Xalqın bundan başqa işi yoxdur, heç nə. Nə tikintilər var, nə başqa bir zavod var, nə fabrik, heç yanda yoxdur. Cənubi Azərbaycanda İran dövləti heç nə eləmir. Hamısın öz əyalətlərində, harada Fars, Şiraz, İsfahan, harada o yənlərdə, bütün tikir, bütün sənayin o yənləri isə necə Gülistan'a döndürür Veda. Bu Turan'la bağlı danışaq. Gəlib indi Turan'a gəlirəm. Ona görə həman o Avesta'dan bəri gələn bu məsələ bu oyandı, qalxdı. Bunu da götürdü, Firdovsi istifadə elədi. Bu iki dövlətin, bu iki xalqın arasında ziddiyyəti dərinləşdirmək üçün özündən belə bir uydurma elədi ki, bəs bunlar bir-birlərindən nifrət sözsüz var, aydındır da. Bir xalq gəlib başqa xalq. Fars gəlib girib də Azərbaycanın torpağına. Media. Media dövləti vardı. Bütün İran onundur. Media dövlətinindir. Bu Farslar gəldi, yavaş-yavaş girdilər. Sonra da Kir dövründə, Əhmənilər dövründə aldılar, xəyanət nəticəsində. Hakimiyyətə gəldilər, aldılar. Və bunu, bu ziddiyyəti əsaslandırmaq üçün, bağlamaq üçün Firdovsi bu Avestada olan bir yerdə, iki yerdə at çəkilir. Bunu genişləndirdi, bunu elədi, o şey döndərdi bir real bir, qorxunc bir siyasi məfkürəyə döndərdi. Yəni ki, İran-Turan ziddiyyəti, İran-Turan diyor həmişə ziddiyyət olub və Turan xalları, Türk xalları Turan adında birləşiblər, həmişə İranla vuruşurlar, İranın düşmənidirlər. İndi bizimkilər də buna gedirlər, buna uyurlar, gedirlər, belə bir şey yaratmaq istəyirlər. Buna da hələ bir, məsələn, Türkmənistanda zətdə elə belə söz, ondan bundan eşidirlər, razıdırlar, bahçılar gəlir. İndi Türkiyənin Türkmənistan artıq Türk şurasının üzvü olmağa razıdır. Razı olurlar, bəli, bəli, nə qədər ki, hərə özündədir, hərə öz dövləti var, bunlar hələ razıdırlar, zətdirlər. Amma indi bunlar əgər birləşsələr, onda heç bir sərhəd olmur. Məsələn, bunu ümumi pul olacaq. Ümumi, məsələn, gələcək ümumi dilər. Avropada elədir, dəlisə mələdir. Hə, necə, hə, düz Avropada ümumi dilə gedən yoxdur. İndi Almanlar fransız dilini ola bilsin, bəziləri bilir. Fransada bəziləri alman, amma hərə öz dilini saxlayır, öz mədəniyyətini saxlayır. Sadəcə Avropada sərhəd yoxdur. Sərhəd yoxdur. Sərhədlər, yəni onlar qatardan gedir, içindən keçir, hara istəyir, gedirlər, oraya yavar. İndi görünür, bunun da bir zadı vardı. Haradasa bilinir ki, nə qədər gəlir, nə qədər gedir, Fransaya nə qədər Alman gəlir, bunun siyası var, bunun zadı var, bu həqsab olunur, bu elə belə stıxin ola bilməz. Bunu bilirlər, nə qədər turist gəlir, nə qədər gedir, nə qədər Almaniyada fransız yaşayır, ya ingilis yaşayır. İndi İngiltərə ayrıldı, bağlandı. Amma Avropa ölkələri qalıb da bütünü. Hə. İndi bunlar da belə bir şey yaratmaq istəyirlər. Amma mənə görə bunun gələcəyi yoxdur. Bir dostum, çox hörmətli bir hüquqşünas, Məmmədxan Əzizxanlı,
çok büyük bir iş görüb, çok büyük bir zahmet hesabına həmin gələcək Turan dövlətinin deməli konstitusiyasını yazıb, hazırlayıb. Nə qədər zəhmət çəkib, maddə maddə, bir-bir baxıb heyran qaldım mən, oxudum. Hə, onun hətta konstitusiyası da göründüyü kimi Azərbaycanda yazılıb, var. Amma məncə nə qədər ki bu hələ öz dövlətində yaşayır, hələ Türkmənistan öz Türkmənistanında, görsəm orada ziddiyyətlər var. Düzdür, qırğızla tacik olur, amma indi orada dövlətlər axızatdır. Məsələn, müəyyən, Özbəkistanın müəyyən yerində Türkmənlər yaşayır, Türkmənistanın müəyyən sərhəd yerlərində çoxlu Özbək yaşayır. Ya Qazaxıstanın içində, məsələn, nə qədər bilir Azərbaycanın da var, düzdür, erməni də var. Nə qədər başqa türkalı, yəni bu sərhəd şeyləri qəti zad olunmuyor. Bunun içində bundan var, onun içində ondan var. Bu ziddiyyətlər hələ ki, hələ özündədir, o var. Bunlar aradan götürüləndən sonra bu ziddiyyətlər oyana bilər. Bu şey, bir növ aləm bir-birinə qarışa bilər. Avropa başqadır, Avropa, əzizim. Avropanın düşüncə tərzi başqadır. Avropanın mədəniyyəti başqadır. Avropanın dilləri hamı bir-birindən Hind-Avropa dilləridir. Hamı dil cəhətdən bir-birlərdən... Bunlar da Türk dil ailəsindən mənsubdur. Bunlarda da, bəli, bunlarda da bizdə də yaxın zatdır. Bir dənə Özbəkdən zatdır. Məsələn, Özbəkdən, məsələn, biz deyirik, gəlirik, Osmanlılar deyir, gəliyoruq, ahəng qanunu pozulur, yoxdur. Amma Azərbaycan dilində var, bir də Türkmən dilində var. Bilmirəm, qırğızda var, yoxdur. Amma gördüm, Özbək dilində bu heç yoxdur. Gəli, Özbək dilində necədir? Gəliyoruq. Gəliyor ringi, sözə bax ha, gəlirik, olur gəliyor ring. Məsələn, tamamilə qramatik quruluş əcaib bir şəkildədir. Mən oxuyamadım, bir dəfə əlimə keçdi. Yəni, siz bu tuan birliyinin yaranması görürsünüz. Yəni ki, bu ziddiyyətlər çoxdur. Psixoloji ziddiyyətlər həddindən çox böyüdür. Mən bir qısa zaddan danışım ki, bir epizod danışım, gördüyüm. Mən rayonda olanda gəlirdim Bakıda, bir gecəli qalırdım, nəşriyyatlara gedirdim, yaşayırdım. İmkan yox idi, çox qalamırdım. Bir gecə gedib Azərbaycan mehmanxanasında dostum idi, mənə yer verdi, orada qalırdım. Gən də bir dəfə gəldim, səhər-səhər gəldim, mənə dedi iki otaqlıdır, dedi, mənə ebi yox, bir gecə qalırım da, səhər idi. Gəldim bura, maşınla gəldim, girdim otağa, gördüm hamamda çimirlər. Hə, dedim, obrusu mənimlə bir otaqda iki nəfər olmalıydı. Bu çimir hamında, səhər-səhər çimir. Hə, mən də oturdum, nəsə gözlədim, biraz yubandım, bir tanış olardı. Hə, bu çıxdı, gördüm, Qazaxıstandan gəlir, Qazaxdır. Hə, bu gəlib bir xeyli çəkdi bunun çinməyi, bir saat çəkdi. Çıxdı bir saat belə, onda zadda çıxdı. Hə, tanış oldu, zad oldu, çox yaxşı falan. Həman o qardaşlıq zad, necə demirsən. Hə, falan, sonra çıxıb getdi. Çıxıb getdik, mən öz işimə getdim, bu da getdi, bu da nə bilim, zadla, ticarət zadları ilə bağlı gəlibmiş. Yekəpər birin biridir, belə zorba adamın. Gəldim, gəndə saat 4-də, 5-də gəldim, gördüm, aa, gəndə hamamdan səs gəlir, baxdım, gördüm, aa, budur da, altarası, bu gəndə çimir. Təəccüb elədim, bu əvvəl səhər mənə deyirsən, çimir, dedim, yox, evdə çimmişəm, nə edirəm? Bir həftədən sonra qayıdıb, gəlir çimərəm, nə edirəm? Qalıb burada, pulsuzdur da, indi orada havadır, dəyişirlik, zar, paltar, hər şey, hamam, bir var özün elsən, bir də var hazır hamam ola. Hə. Bu belə olanda, məndə də bir tərs xasiyyət var da, özümü saxlayamıram, bir, nə bilim, bu nədir, hər halda sinizm döyüb, bilmirə, elə belə gülmək, məzə xatirinə, bu çıxanda belə salamlaşır, axşama yaxındır bu vaxtı. Hə, dedim ki, özümü saxlayamadım, dedim ki, sən belə elə gündə iki dəfə çimirsən, səhər axşam, nədir ki, pulsuz hamamdır, zatdır, yaxşıdır. Sən gündə üç dəfə çim, həm də canorta çim. Ədə, bu dəli olmadı. Vay, dədəm var, vot, bratya, vot belə adamı gör, necə, nə illər falan. Da bu aydındır da, bu ironiya, bu təhqir zat, mən qorxumdan yerimi də bir azalladı, gecə durub boğar məni, o qədər işləndi.
Görürsən mi, nə qədər şey bu? Bu, açıq-açıq bunu qazanc bilib iki dəfə kimdir. Qazanc da pulsuzdur bunu. Bu, yəni, psixologiya ayrı-ayrıdır. Qazaq Azərbaycandan yerlə göy qədər, Özbək də, Türkmən də, hətta bizə ən yaxın Türkmendir. Dilimiz demək olar ki, eynidir. Oğuz dili doğrudan da Azərbaycan dilində ahəng qanlı var. Bu ahəng qanlı dünyada 3 dildə olub. Bunu heç dilçilər bilmir. Bir Şumer dilində olub ahəng qanlını. Yəni gəlirik, gəliyoruz, yox. Osmanlı dilində yoxdur. İncənin dalınca incə, qaçırıq, baxırıq, gəlirik, görürük. Azərbaycan insan bədəninə bir 100 dənə orqan var. Əl, üz, ayaq, burun, qulaq. Baxın, say onları, say. Gör nə qədər qədim sözlərdir. Bir dənə ahəng pozulmur. Heç birində pozulmur. Amma bütün dillərdə, məsələn, qulaq, məsələn, gedir, qulik. Məsələn, qulik, mənim qulikim ağrıyır. Özbəklə qulikdir. Yəni, özü bizdə ahəngdir. Qalın dalınca qalın sayıcı gəlmir. Ancaq bizdədir. Bir Şumerdə olub, bir Orxan Yenisey türklərində, göy oğuzlarda məhv olub o xalqa, dövlət. Onların dilində olub, bizim dilimiz ən çox onlara yaxındır. Onların bizə çox təsiri olub. Onlar o vaxt 4-cü, 7-ci əsrlərdə çox gəlib Azərbaycanda qarışıblar. Və bizim dilimizə, bizim mədəniyyətimizə Orxan Yenisey dili çox böyük təsiri olub. Bizim dilimizdə var, bir də türkmən dilində var. Bu başqa dillərdə, türkməndə məncə var. Amma bu ikisi ikimizdə, bizim Şumerdə, Orxanda, Azərbaycan dilində bu var. Və bunlar psixoloji, bax təsəvvür elə Şamov. Qırğızstanın prezidenti gəldi, qovdular ya onu prezidentlikdən, qaçdı Rusiya. Gəldi burada tez, Heydər Əliyev bunu göndərdi universitetə, beni buna doktor adını da verdirdi. Doktor oldu, universitetdə getdi. Görüş oldu, elmlər doktoru buna ləqəbi, fəxri ad verirlər də, verdilər. Getdi, da Ermənistana da getdi ziyarətə və heç kim Ermənistana gələn heç dövlət qarşı, dövlət başçısı gedib onların zadına, o qırğın, soyqırım zadına, abidəsinə əzizlər eləmirlər, əhəmiyyət vermirlər. İndi zordan zor gəlir, dövlət danışır, bir mənim nə işim var orada, soyqırım olub. Bu getdi, soyqırıma getdi orada, gül qoydu, çələn qoydu. Yəni, türklərin erməniləri qırdığı yerə bu getdi ermənilər üçün gül qoydu, dəstə qoydu. Bu sənin qırğızın. Getdi onlara, ermənilərə o qədər hörmətin, məhəbbətin nümayiş etdirdi bu alça. Getdirdi. Yəni, belədir, bunlar arasında gəlirəm ona. Ona görə məncə o Turan dövləti başlatan iş deyil. Onun gələcəyi yoxdur. Ola bilsin, yaratsınlar, cəmiyyət qurusunlar, müəyyən bunların umumi bir şeyi olsun. Bu umumi hətta akademiyada, hərəsində, hansında olar. İndi bu deyəcək mərkəz, Türkiyə deyəcək, bunun bir yanda mərkəzi olar da, bunun tutalım orada akademiya olar, tutalım orada nələr olar, baş mərkəzi, universitet olar. Nəmlə, indi ola bu Azərbaycan deyər bizim bizdə olsun, Osmanlı deyər bizdə olsun, o Yəni, belə mübahisələr çox ola bilər. Sonra hətta, məsələn, o psixoloji ki var, psixologiya başqa cürdür. Çəkdiyim misaldan görürsən, tamamilə psixologiyalar başqa-başqadır. Bunlar bir yerdə, məsələn, bir evdə, bir ailədə yaşaya bilməzlər. Mümkün deyil. Onlar tamamilə başqa-başqa hallardır bunlar. Dilləri yaxındır, hə. Dilləri yaxındır, biz də bilirik, hə. Bu dil yaxınlığına görə, O da görürsən, nə qədər yaxındır, nə dərəcədə. Buna görə bu xalları birliyindən vahid dövlət yaratmaq, bu mənsə Don Kixotluqdur. Bu mümkün olan deyil. Amma ümumiyyətlə, bunların dostluq ittifaqını yaratmaq olar. Məsələn, qarşılıqlı kim hara istəyir, gedə bilsin. Özbəkistandan səyahat eləməsi, vizasız gedib gəlsin. Necə Türkiyə ilə bizim aramızda var, hə. İranla da vardır, hə. Vizasız bizdə getdir, iki dəfə getmişik. Ha, bu var da, bu ola bilər, kim gedə bilər, oranı gəzə bilər. Hə. Mən məmnuniyyətlə Özbəkistan o üzüm, çişmiş üzümü gələrdi, burada alardı, o olardı. Ləzzətlə alıb yiyirdim həmişə, indi təəssüf ki, yoxdur. Ha, bu ticarət əlaqələrinin zadının olmağı, zadı
Budur, hətta qohum da olmaq olar falan, bu cür nə olar. Amma duru vahid dövlət olsun, Turan dövləti, Turan ordusu, Turan... Ha, o ordu yaransa, o orduda bir-birlərin qıracaqlar, elə bunlar, mümkün deyil. Hərənin öz mənəfəyi var, hərənin öz... Daha doğru, ona öyle mümkün deyil, vahid dövlət olsun. Amma dostluq qrupu, dostluq ölkələr qrupu kimi, Turan məsələn də, ittifaqı məsələn də, siyasi ittifaqı yaratmaq olar belə bir qarşılıqlı əlaqələr sıxlaşsın olsun, bu olar. Buna razıyam, amma mən də razıyam. Amma o Turan dövləti zad o deyilən boş şeydir, hülyadır. Çox sağ olun, Əlisə müəllim, təşəkkür edirəm. Var olun sizdə.